Hər il dünyanın müxtəlif ölkələrindən naftalana üz tutan minlərlə turist üçün buranın yalnız balneoloji neft vannaları deyil, həm də şəhərin havası əsil şəfa mənbəyidir. Naftalanın iqlimi ağciyər və tənəffüs yolları xəstəlikləri olan, eləcə də oynaqlarında problem yaşayan insanlar üçün çox əlverişlidir. Mütəxəssislər bildirirlər ki, şəhərin hər tərəfində əkilən və mühafizə olunan eldar şam ağacları landşaftın zənginliyinə xidmət etməklə yanaşı, həm də burada xüsusi mikroiqlim zonası yaradaraq tənəffüs yollarında bronxit, astma kimi xəstəlikləri olan insanlara şəfa verir. Yalnız Azərbaycan təbiətinə xas olan eldar şam ağaclarının təbiətə yaydığı oksigen naftalanın quru iqlimi ilə birləşərək bu yerlərdə müalicəvi mühit yaradır və ağciyərlərində, tənəffüs yollarında, eləcə də sümüklərində və oynaqlarında xəstəliyi olan insanlara müsbət təsir göstərir. Möcüzəvi naftalan nefti ilə yanaşı həm də şəhər üçün bir o qədər əhəmiyyətə malik eldar şam ağaclarının sayəsində bir çox xəstənin sağlamlığına qovuşacağını əmin olan naftalanlılar şəhərin ekologiyasına da xüsusi qayğı ilə yanaşırlar. Belə ki, əhali yaşlı eldar şamlarını qorumaqla bərabər özləri də şəhər rəhbərliyinin köməkliyi ilə yol kənarında yaşayış massivlərinin ətrafında, parklarda, xiyabanlarda şam fidanları əkir, yeni-yeni yaşıllıq zonaları salırlar. Lamiyə Mustafayeva, Rauf Hacıyev, Elmin Laçınov, Azertaç, Naftalan.